Vuracağınız tamdır, bütövdür dedirlər. Qəhrəman şəhidlərimizi bir dəqiqəlik sükutla yad edək. Bugünkü tədbirimizi açıq elan etmək üçün sözü məktəbimizin direktoru hörmətli Ruhiyyə xanıma verək. Salam əziz uşaqlar. Necəsiz bugün? Yaxşı. Əllərinizi qaldırın görüm. Ay maşallah. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram gözəl gündə. Uşaqlarımızı bayram münasibətlə ürəkdən təbrik edirəm. Çox danışmaq istəmirəm. İstəyirəm sözü birinci tədbir işləri üzrə direktor müavinimiz Əsmər xanım Əliyevaya verim. Ondan sonra uşaqlarımız öz məharətlərini göstərsinlər inşallah.